Ailə qurduqdan sonra partnyorların bir il ərzində mütəmadi, qorunması, cinsi əlaqədə olmalarına baxmayaraq, hamiləliyin yubanması, övladlarının olmaması sonsuzluqdur. Sonsuzluq təqribən 50-60% hallarda kişilərdən qaynaqlanır. Sonsuzluğu əmələ gətirən səbəblərə sperm sayının, aktivliyinin azalması, menidə spermin olmaması, prostatitlər, cinsi yolla keçən infeksiyalar, xaya şişləri, xaya travmaları, kriptarxizm, varikoz seli, genetik faktorlar, hormonal pozğunluqlar, uşaq yaşlarında keçirilən infeksiyon xəstəliklər, həmçinin stres, sinir sistemi xəstəlikləri sonsuzluğu əmələ gətirə bilər. Həkim androloq tərəfindən düzgün diaqnoz qoyulduqdan sonra və sonsuzluğu yaradan səbəb tam araşdırıldıqdan sonra müasir müalicə taktikası seçilir və sonsuzluq tam aradan qaldırılır.